Deməli, bundan əvvəlki bəhsdə bizlər təklifi hökmlər arasında təzaddan danışdıq. Və orada bir çox mətləblər qeyd olundu. Mövzulardan biri də bu idi ki, hər hansısa bir hökm müəyyən əsaslar üzərində durur və o hökm öz başına, belə deyə, verilmir. Əgər bir məsələdə bir mövzunun haramlığına hökm verilibsə, o, deməli, hansısa bir zərərlərdən qaynaqlanan bir hökmdür. Yəni, əsassız olaraq hökm verilmir. Və yaxud da bir məsələnin, əgər vacibliyinə dəlalət edən bir dəlil varsa, vacibliyi bildirilibsə, deməli, onun arxasında müəyyən fayda və məsləhətlər vardır ki, o işin icrasında o fayda və məsləhəti insan ələ gətirəcək. Ona görə o işin vacibliyinə əmr verilmişdir. Və burada həmsinin plurializm və superekumenizm mövzularına toxundu və dedi ki, iki zid mövzuların hər ikisi düz ola bilməz, hər ikisində fayda ola bilməz. Mütləq olaraq biri düz olmalıdır və şəhəri hökmlər ki, verilib, müxtəlif zid cərəyanlar, zid məktəblər, hamısı düzdür, hamısı həqiqəti bəyan edirlər. Bu mövzu hansı ki, plurializmdə və superekumenizm mövzularının məsələlərindən də bunlar düzgün bir mövzu deyil. Ancaq burada bir məsələ var, onu istəyirik bir qeyd eləyək. Bundan əvvəlki bəhsin bir yekunu kimi. Mövzu tolerantlıq mövzusu ilə də ziddiyyət təşkil eləmir. Bir məsələni qeyd eləyək. Və pluralizmdə əsasən çalışırlar ki, yaxşı, müxtəlif fikirlər var, müxtəlif zid cərəyanlar var. Bunlar hamısı vahid bir cəmiyyətdə yaşayırlar. Bunlar arasında bir müştərəkliyi qorumaq üçün nə etmək lazımdır? Ona görə bu cür məktəblər, pluralizm məktəbləri, hansı ki, deyir ki, bütün həqiqəti bu məktəblər bəyan edir və hamısı həqiqət də hamısı düzdür. Yəni, bu formada məsələni ələ almaq düzgün deyil. Bizlər deyirik ki, bu əqli cəhətdən mümkün deyil. Yəni, bir həqiqət birdir, yəni nisbiyyətini qəbul eləmirik. Ancaq vahid bir cəmiyyətdə müştərəkli fonunda yaşamaq üçün tolerantlıq mövzusu da öz yerində aktuallıqdır və dözümlülük nümayiş etdirib hərə yaşadığı mühitdə bu zid məktəblərə nisbətdə daha tolerant və daha keçimli bir davranış nümayiş etdirməlidir. Ancaq bu o demək deyil ki, bütün bu fikirlərdən, bütün bu fəlsəfi məktəblərdən hamısı düzdür, hamısı həqiqəti bəyan edir. Yəni, bir-birinə bunun ziddiyyəti yoxdur. Hərə mümkündür öz etiqadını düz bilir, təbii ki, öz davranışı müəyyən bir formada cərəyan edirsə, deməli, o formalı davranışı bu insan həqiqət bilir. Ancaq bu mani olmamalıdır ki, insan digər zid fikirli şəxslərlə də keçinişsin. Yəni, gözəl bir keçinişmə olmalıdır, bu tolerantlıqdır. Və tolerantlığın həqiqətin vahid olma fikri və nəzəriyyəsi ilə deyirik ki, ziddiyyəti yoxdur. Və əslində, köklənməli o tolerantlığa vahid cəmiyyət daxilində bir-biri ilə insanların keçinişməyinə, hansı ki, bu düz bir məsələdir, aqressiya qətiyyən yeri yoxdur. Yəni, başqa bir şəxs başqa bir fikirdədirsə, biz ona artıq rəftar və davranışımızda aqressiv rəftar nümayiş etdirməli deyirik. Bu da öz yerində. Bunu bir qeyd kimi istədik ki, burada işarə edək. Bugünkü keçəcəyimiz mövzu üsul bəhslərində digər bir mövzudur. Bu mövzu şəri hökmlərin insan həyatının bütün sahələrinə şamil olması. Belə bir bəhs var. O bəhs bundan ibarətdir. İlahi hökmlər ümumiyyətlə sərhəddi hara qədərdir? Bəzilər deyirlər, ancaq ibadət mövzularına şamil olur. Bəzilər deyirlər, məsələn, İki sazişlərə şamil olmur, uqudlara şamil olmur. Uqud, yəni iki tərəfli sazişlərdir. Bunun içərisində nikah mövzuları gedir, bunun içərisində ticarət mövzuları gedir, ticarətin müxtəlif bölmələri var, onlar gedir. Bəzilər deyirlər ki, bu əqdlərə, uqudlara şamil olmur, iki tərəfli sazişlərə. Ancaq sırf aiddir ibadətə. Bəziləri iki tərəfli sazişin bir qismini daxil edirlər, deyirlər, yox, bir qismi bunun içərisində daxil olmur. Yəni şəhri hökmlər o mövzulara şamil olmur. Ancaq aid ibadət və iki tərəfli sazişdə nikah kimi mövzulara. Bəziləri biraz daha geniş götürürlər, yenə də çox əhatəli bilmirlər. Ancaq üsul bəhsində, ona görə bu üsuli bir bəhs olduğuna görə, üsulda bu müzakirə mövzusudur ki, şəhəri hökmlər insan həyatının hansı sahələrinə şamil olur. Üsul alimlərinin qəbullədiyi qanuna əsasən, şəhəri hökmlər insan həyatının bütün sahələrinə şamil olur. Onun içərisində sazişlərdir, iki tərəfli sazişlər. Həmsinin
iqa atdı, məsələn, təlaq kimi. Və həm, xülasə, insan həyatının elə bir sahəsi yoxdur ki, orada şəri hökum orada olmamış olsun. Hədində, yəni, ibadət təhcə ilahi şəri hökumlərin bir hissəsidir və bir çox hissələr. Yəni, insan həyatının bütün sahəsi, iqtisadi mövzular, şəxslər arasında, fərdlər arasında olan münasibətlər, ailə daxilində olan münasibətlər, insanın təbiətlə rəftarı belə şəhər hökmlərinin mövzusudur. Ekologiya mövzularını burada bizlər gündəmdə olan mövzudur. Bunu da şəhər hökmlərinin içərisindən istinbat eləmək olar. Və xülasə bütün insan həyatında olan fəaliyyətlər. Yaxşı, burada belə bir mövzu gəlir. Bunun dəlili nədir? Biz nəyə görə deyirik ki, şəhər hökmləri insan həyatının bütün hamısını əhatə edir? İki dənə dəlilləri ki, bölmədə qərar verirlər. Biri əqli dəlillər, digər isə nəqli dəlillər. Əqli dəlildə bu cür bəyan edirlər. Deyirlər ki, bu mövzuya biz əvvəl də toxunduq. İnsan fəaliyyəti mənfi və müsbət formada cərəyan tapır. Düzdür? İstər ailədə, istər cəmiyyətdə, istər təbiətlə bu fəaliyyətimizin ya müsbət nəticələri var, ya da mənfi nəticələri var. Düzdür? Bu müsbət və mənfi nəticələri Allah Taala bilir. Yeri, göyü, Rəbbi və Xaliqi olduğuna görə bunu bilir. Düzdür? Bir məsələni deyim. Bu əqli dəlil tohid bəhslərinin isbatından sonra da, əgər bir insanın tohiddə problemi varsa, Allahın ümumiyyətlə elminin əzəli olmağını qəbul eləmirsə, yaxud da hansısa bir xüsusiyyətləri, sifətləri barəsində bunun bir irad qüsuru varsa, o bu mövzuya keçməyin yeri yoxdur. Yəni tohid bəhsi isbat olunur, Allahın səlbi sifətləri isbat olunur. Sübuti sifətləri isbat olunur, səlbi sifətləri yəni isbat olunur, yəni ondan nəhy olunur, onlardan biri cəhildir, onlardan biri qüdrətin məhdud olmasıdır. Bütün bu səlbi sifətlər nəhy olunandan sonra bizlər tohid bəhslərindən sonra artıq bu dəlili gündəmə gətirə bilərik. O da bundan ibarətdir. Əgər bir varlıq alimdirsə, bütün fəaliyyətlərin, bütün baş verən hər bir şeylərin zərərlərini, faydalarını bilirsə, aydındır ki, o zərər və faydaları insanlara bəyan edir. Çünki onun Rəbbin xüsusiyyətlərindən biri də hadi olmağıdır. İnsanları hidayət etmə vəzifəsini öz üzərinə götürməkdir. Həm Quran-ı Kərimdə də buyurur, insanların hidayəti bizim üzərimizdədir. Və ahirət etiqadından da həmsinin bu qaynaqlanır. Allahın hikmət adından da bu qaynaqlanır. Bəndələrinə rəhman və rəhim olma xüsusiyyətləri də bundan qaynaqlanır. Mütəkəllimlər bunu lütf qaydası əsasında da izah edirlər ki, o bəndələrinə qarşı çox mehribandır və bəndələrinin bütün ehtiyaclarını bilir və bunu bildiyinə görə bütün bunları qanun şəklində insanlara bəyan edir. Əgər bəyan eləməsə, tohid bəhslərində bəzi iradlar yaranmış olur. Onu gedirik, bu tohid bəhslərində mövzu ispat olunandan sonra biz bunu bir dəlil olaraq gətiririk. Və hər cəhətdən kamil olan, həkmət sahibi olan, rəhman və rəhim olan, ədalətli olan bəndələrin ehtiyacını bilən və onlara hidayətini öz üzərinə götürmüş bir varlıq onların fəaliyyətlərinin hansı zərərlidir, hansı faydalıdır, onu qanun şəklində onlara bəyan etməlidir. Əgər bəyan etməsə, yenə deyirik, onun adlarında qüsur yaranır, onun hikmətində, onun ədalətlində, onun mərhəmətli olmağında, onun digər üstün və kəmal xüsusiyyətlərində qüsur yaranır və mümkündür ki, bu xüsusiyyətlər var, ancaq hansısa bir maniyə var bu qanunları bəyan etməkdə. Biz də deyirik ki, o maniyə ya zahiridir, ya batini. Batini maniyə adətən, məsələn, insanlarda olduğu kimi paxıllıq, insanlarda olduğu kimi, məsələn, zülm eləmək kimi, yəni nəfsdən qaynaqlanan maniyədir, zahiri, batini maniyə. Tohid bəhslərinin ispatından sonra bu maniyənin də yeri qalmır. Çünki ən kamilliklər və mütləq feyz sahibi olan, mütləq vücud və sırf vücud olan bir varlıq, hansı ki onda heç bir qüsur və nöqsanlıqlar yoxdur. Deməli, bu xüsusiyyətlərinin zahir olması üçün batini bir maniyə yoxdur. Diqqət edin, bir insan mümkündür alimdir, mümkündür qadirdir, ancaq içində hansısa bir maniyə var ki, o səbəb olur ki, bu elmi zahir olmasın, insanlara bunu bəyan eləməsin, kimisə zərərini görür, ancaq bunu demir. Dedi ki, Allah Taala bu batini maniyələr yoxdur. Zahiri maniyə. Zahiri maniyə də ondan ibarətdir ki, kənarda hansı bir amil var, o onun qabağını alır ki, bunu bəyan eləməsin. O maniyə səbəb olur ki, bunu məkan nöqtəyi nəzərdən maniyə ola bilər, hansısa daha güclü qüdrət sahibinin təsiri, təzyiqi ola bilər. Bu da mütləq qüdrət sahibi olan yaradanın qarşısında bunu heç bir məna kəsb eləmir. Bunun da heç bir qüvvəsi olmur, kənar maniyə. Çünki ondan üstün bir amil yoxdur ki, onun
etmək istədiyi, iradə etmək istədiyi işin qarşısını alsın. Çünki mütləq iradə və mütləq güc-qüdrət sahibi olan Allahın qarşısında olan hansısa kənar bir maneələr təsəvvür eləməyin də geri yoxdur. Xülasə, nə batini maniyə var, nə kənar maniyə var. O nöqtəyi nəzərdən deyirik ki, o şəri hökmlərin hansında, məsələn, hansısa bir məsələdə zərər bilibsə, onu şəri hökm çərçivəsində mütləqdir ki, bəyan etsin və onu bəyan etmişdir. Bu, əqli təhlillərlə bu məsələyə gəlir. Həmçinin gəlir nəqli bəhslərə. Nəqli mövzularda da bizlər Quran-ı Kərim və bir çox hədislərə müraciət eləyəndə, indi biz bir-bir o ayələri bəyan eləməyəcəyik, bir-bir hədisləri deməyəcəyik. Ancaq o ayə və hədislərə baxanda görürük, bu məzmun isbat olunur. O məzmun nədən ibarətdir? Elə bir şey yoxdur ki, o Quran-ı Kərimdə olmamış olsun. Elə bir mövzu yoxdur ki, onu Peyğəmbərimiz Quran-ı Kərimə əsaslanaraq insanlar üçün bəyan etməmiş olsun. Hətta bəzi hədislər onu göstərir ki, qiyamətə qədər baş verəcək hər bir şey, insanların arasında olacaq hər bir ixtilaflar barəsində və qarşılaşacaqları hər bir hadisə barəsində Quran-ı Kərimdə hökm bəyan olunmuşdur. Bu məzmunda olan bir çox bizim əlimizdə hədislər var. Bu hədis nəyə göstərir? Yəni, bizim ehtiyacımız olan, insanın ehtiyacı olan bütün hökmlər orada bəyan olunub. Bir məsələni də diqqət eləyək. Burada fiziki qanunlarına burada söhbət getmir. Burada insanın hidayəti ilə, insanın dünya və ahirət kəmal və inkişafı ilə, həm fərdi inkişaf, həm ictimai inkişafla əlaqəli bütün qanunlar. Yəni, bizlər təşri məqamından danışırıq. Burada, yəni, fizika, kimyadan, çünki bizdən birinin beynində sual yaranır ki, yaxşı, onda niyə fizika, kimya qanunları orada bəyan olunur? Çünki bizlər təşri, yəni qanunvericilikdən danışırıqsa, hər hansı bir parlament qanunvericilik məqamında orada kimyəvi qanunlardan orada təbii ki, danışmayacaq. Yəni, bu aydındır ki, təşri məqamı, qanunvericilik məqamında artıq insanların fərdi, ictimai məsələləri ilə əlaqəli düsturlar orada bəyan olunur. Yəni, bu irad artıq orada yersiz olur. O nöqtəyi nəzərdən bu hədislər və həmsinin Quran-ı Kərim ki, buyurur, bütün hər bir şeyləri orada bəyan olunan bir kitabdır, tibyanı kulli şeydir. Bu nöqtəyi nəzərdən bu hədis və ayələr də bu mövzunu sübut edir ki, insan həyatında elə bir sahə yoxdur. Fərdi və ictimai sahədə elə bir məsələ yoxdur ki, Quran-ı Kərimdə, yəni şəri hökmlərdə bəyan olunmamış olsun. Digər məsələni də qeyd eləyək. Hər bir şey Quran-ı Kərimdə bəyan olunub. Ancaq onu bəyan eləmək üçün təbii ki, Quranın müəllimlərinə də ehtiyac var. Bu müəllim artıq bu qaydadan da bu nəticələr çıxır. O müəllim birincisi peyğəmbərlərdir. Və son peyğəmbər bunu insanlara çatdırır. Ancaq hədislərə bizlər, Peyğəmbərimizin hədislərinə diqqət eləyəndə baxıb görür ki, bir çox hökmlər var ki, onlar insan üçün bəyan olunmayıb. Bir çox hökmlər bəyan olunmadığına görə, mütləq olaraq Peyğəmbərin yerinə gələn hansısa bir canişin naib olmalıdır ki, bu artıq əqli qaydadan çıxan bir nəticədir ki, o Quran-ı Kərimdə olan hökmləri insanlara bəyan etsin. Əgər olmasa, artıq əvvəldə bəyan elədiyimiz əqli qayda, belə deyək də, nəqzi qərəz olunmuş olur. Əvvəldə olan əqli qayda ilə ziddiyyət təşkilmiş olur. Əvvəlki qayda nədən ibarətdir? İnsanların həyatda qarşılaşdıqları bir çox məsələlər var ki, orada onların ya zərəri, ya da xeyri məsələsi həll olunur. Bunu yaradan bilir və yaradan qeyd elədiyimiz o kamillik və digər o əsmail üstünə üstün xüsusiyyətlərə malikdir. Onu tələb edir ki, o hökmləri, o xüsusiyyətlər onu tələb edir ki, o hökmlər bəyan olunsun, insanların qarşılaşdığı məsələlərlə əlaqəli hökmlər bəyan olunsun. Əgər bəyan olunmasa insanın hidayətində, insanın dünya və axirət səadəti və kamilliyində qüsur yaranmış olur. Düzdür? Bunu ağıl anlayır, Quran-ı Kərim anlayır və Quran-ı Kərimi təhlil eləyən və hədislərə baxan insan anlayır. Yaxşı, Peyğəmbərimizin hədisləri çox məhduddur. Hətta bir çox, məsələn, Əhl-i Sünnə məzhəbləri Peyğəmbərimizin səhih hədislərinin 20-yə qədər olduğunu iddia eləyir. Böyük məzhəb nümayəndələri, alimləri bu iddianı qeyd eləmişlər. Bir çox hədislər deyirlər, səhvdir. Yaxşı, bu Quran-ı Kərim, əgər Peyğəmbərin hədisləri işığında olmasa, bir çox ayələri və özündə ehtiva olan dərin əksər mənalar aşkar olmur. Yəni, insanların həyatından bu Quranı necə tətbiq edəcək? Çünki o Quranda olan hər bir şey düstur şəklində, ancaq düstur şərh formasında deyil, təfsir formasında. Onu oradan çıxarış edib insan həyatına tətbiq eləmək lazım. Bunu kim eləməlidir? Peyğəmbərin hədisləri də məhduddur və öz dövründə müəyyən hadisələrlə əlaqəli hədislər var. Aydındır ki, burada mütləq olaraq bu Quran-ı Kərimi tamlığı ilə anlayıb və insanlara tətbiq edən digər şəxslərə. Bunlar alimlər ola bilməlidir. Çünki 10 alim bir məsələdə bir də görürsünüz ki, məsələn 10 dənə fərqli fikirlər deyirlər.
Yaxşı, bu alimin hansı, bunlar məsum deyil və bunların hər birində xəta eləmək, səhv eləmək ehtimalı var. Düzdür? Mütləq olaraq Peyğəmbərə əmin olduğumuz kimi bunları biz əmin ola bilmərik. O nöqtəyi nəzərdən ağıl da burada bu nəticəyə gəlib çıxardır ki, eyni Peyğəmbər səlahiyyəti özündə olmasa da, yəni risalət və nübüvvət məqamı daşımasa da, Qurani Kərimi anlayan və Peyğəmbərin canişin olan, hansı ki, ismət məqamında da elə bir şəxs olmalıdır. Bunu da ağıl gərəkdirir. Əgər olmasa dediyimiz o qüsurlar naqisliklər yaranır. Bu bizim bugünkü bəhsimiz. Bu bəhs bundan ibarət idi. Yenə də yekunlaşdırırıq. Şəriət sahibi olan Allahın göndərdiyi hökmlər insanın həyatının bütün sahələrini özündə ehtiva edir. Mümkündür ki, bu hökmlər bizə çatsın, mümkündür çatmasın. Onu ilə işimiz yoxdur. Ancaq o hökmlər bəyan olunub, o hökmlər Qurani Kərimdə izah olunub, Qurani Kərimdən başqa Peyğəmbər və Peyğəmbərin canişinləri tərəfindən bəyan olunub, ancaq bizə çatmayıb, bu artıq başqa bir məsələdir. Hal-hazırda əlimizdə yoxdur və yaxud da ki, hansı bir şəxsin əlində yoxdur, mümkündür. Bir qrup insanın əlində yoxdur, ancaq başqaları bilir. Bu, başqa bir mövzudur. Yəni, hökmlərin çatıb-çatmaması artıq başqa bir mövzudur.